Sabahımız xeyir, əziz dostlar, qardaşlar. Yolumuz inşallah əskərlərimizin yanındadır. Mənə bu çağırışımda dəstək olan qardaşlar var idi ki, istəyirəm, demişdim onların adlarını qeyd eləyəcəm. Xəqani qardaşımız Abbasov, Rüstəm Qasımov, bunlar bizə Powerbank'da köməkliyə elədilər. Nurəddin müəllim Ağdamlı, Şəhriyar Peterdən, Coşqun Qiyaslı, sonra Praxladından Nazim Cəfər dostlarım, sinif yoldaşlarım, Xatirə, Rəşad, Əfqan da bizim əziyyətimizi çəkir. Bax, İlkin də qardaşımız buradadır, İlkin qardaşımız. Sonra qrup yoldaşlarım Zaur, Habil, Allah hamısının canı sağ eləsin. Əfqan, bir dənə maşının qapısını aç, bir dənə qardaşım, bu arxa tərəfdən də görünsün. Əskərlərimizə bir nə lazımdır, imkan dairəsində eləmişik, yaratmışıq Allahın izniylə. Allah hamınızdan razı olsun, öpürəm sizləri, bağırma basıram, Allah köməyiniz olsun. İnşallah sağ salim, qələbə bizləndi, vətənimizə uğurlar. Öpürəm hamı. Qardaşlar, Allah sizləri qorusun, Allah sizə kömək olsun. Allah sizə yar olsun. Allah sizi var eləsin. Əmə oğlu sən də bir salam göndər, Pərvinə də göndərəcəm. Allah hamımızı var eləsin. İnşallah qələbə bizimdir. İnşallah. Öpürəm sizi, hamımızı bağrıma basıram. Qurban olum vətənim Azərbaycana, hər qarışına, yəni hər bir ünvana, əskərlərimiz düzülübdür yan yana, xalqı qoruyan əskərin yanındayıq, ön cəbhədə səngərin yanındayıq, xalqı qoruyan əskərin yanındayıq, ön cəbhədə əskərin yanındayıq, ön cəbhədə əskərin yanındayıq, o xoşbəxtçilik bizə qismət olsa, o qoşbəxtçilik bizə qismət olsa, dediyim odur, bax belə fürsət olsa, dediyim odur, bax belə fürsət olsa, şəhidlik də bizlərə qismət olsa, imamın peyğəmbərin yanındayıq, imamın peyğəmbərin yanındayıq, xalqı qoruyan əskərin yanındayıq, xalqı qoruyan əskərin yanındayıq, qoy yaşasın Azərbaycanımız, gözəl olsun bizim güzaranımız, bin yaşasın bizim komandanımız, bin yaşasın Ali Baş komandanımız. Biz həmişə rəhbərin yanındayıq, biz həmişə rəhbərin yanındayıq, xalqı qoruyan əskərin yanındayıq, erməninin zəhərlədiyi aşını. Xalqımızı salamlayıram, Allah şəhidlərimizə rəhmət eləsin, Allah əskərlərimizi qorusun. Allah millətimizi həmişə bir eləsin. Yenə gəlmişik Ağdama, kampaniyamız davam eləyir. Əskərlərimizin düzdür, hər şeyləri var, amma biz istəyirik ki, elə özümüz də nəsə eləyək. Dostlarımız, qardaşlarımız kömək eləyir. Allah canlarını sağ eləsin. Bax, gəlmişik bu günləri, bax, Nurəddin müəllim Ağdamlı kömək eləyib bizə Vestkotdan. Əhməd Kiya Ağdamlı bizə bax kömək eləyib. Rəhman Narilskidən, Talış balası mənim dostumdur. Vüqar Riyazandan, Azad Moskvadan, Şəhriyar Peterdən, sonra Akif dostum Sumqayıtdan, Kənan Svetsdən, elə özü də buradadır, bizləri də çəkir. Pərviz Londondan, mamam nəvəsidir. Nicat öz dostları ilə, İlkinlə, öz dostları ilə, iş yoldaşları ilə köməkli eləyib. Sonra Ruslan sinif yoldaşım kömək eləyib. Vüqar Peterdən, Vüqar dostumuz öz köməkliyini eləyib, oradakı qardaşlarla, Çingiz müəllimlə, Talış balası, Masallıdan, Rafael Gürcüstanlı, Ruslan Talış. Allah hamısının canını sağ eləsin, Allah hər birin var eləsin. Bəs bu günlərdə biz deyib, bax, burada qardaşlarla, bax, Hacı Namikdir, Elmdar qardaşımızdır, Kənan İsveçdən gəlib, birbaşa könüllü yazılıb, Elmirdir, xalam oğludur, bu da elə maşınla bizim əziyyətimizi çəkir, həmçinin də maddi, mənəvi. Allah bütün xalqımızı mehriban eləsin. Qardaşlar, bax, hər bir şeyimiz çatır, yəni narahat olmayın. Allah bütün əskərlərimizi qorusun. Bax, burada işlər gedir. Adiyal, qaqa, uşaqlara adiyal. Hə, adiyal, ehtiyacdır, varvızdır.
Döşek de var ha, yani böyle. Suları var şimdi. Bu tereftekiler. Ona değil. Bunu götürmem kurban. Bu da termosu. Bu termosu götür. Burada almazsın getirir. Ehtiyatlı olun, görmeyesin lan tas termosu. Allah sizler korusun. Allah sizler var eylesin. Bunu verdim ben buraya. 900 tane değil. Bunu vermişsem yere. 12 tane. Ne de o? Bunu düşünemedi. Bir. Taktakiler. Kardeşler bak, düz cephe bölgesindeyim. Prosti görse de bilmirəm. Yani hamımıza göndereceğim. Ne əziyyət çəkmişsiz. Allah köməyiniz olsun. Bak bu da mənəm. Hayza. Ver, ver. Ver, ne var ver. Açsan tutabilirsin. Mamıkın sularıdır. Buyur çeşerim. Bu Tutay. Tutay gel. Biz bu yolu sorak sorak gelmişik. Birbirine arka dayak gelmişik. Əskərlərin yanına qonaq gelmişik. Azərbaycan əskərimiz var olsun. Azərbaycan əskərimiz var olsun. Azərbaycan əskərimiz var olsun. Azərbaycan əskərimiz var olsun. İnşallah görək Qarabağdayıq biz. Həmən günə səsdə soraqdayıq biz. Hacı Namik nənə qabağdayıq biz. Bugün hacı ilə bax qabağdayıq biz. Bərk dayanıb səncərimiz var olsun. Bərk dayanıb səncərimiz var olsun. Azərbaycan əskərimiz var olsun. Azərbaycan əskərimiz var olsun. Biz bura gəlib sıxmışıq bir izinlə. Meyxananı söyləmirəm vəzinlə. Azərbaycan fəxr eləyir sizinlə. Bir belə cəngavərimiz var olsun. Bir belə cəngavərimiz var olsun. Azərbaycan əskərimiz var olsun. Azərbaycan əskərimiz var olsun. Əsas məsələ iradədir, dözümdür. Bu da mənim sizlərə xoş gözümdür. Bu da mənim sizlərə xoş sözümdür. Güzel söyleyip Qarabağ bizimdi. Bunu diyen rehberimiz var olsun. Komandarımız rehberimiz var olsun. Azerbaycan əskərimiz var olsun. Azerbaycan əskər. Allah'ın salamı olsun Azerbaycan xalqına. Salamlayıram hər bir kəsi. Allah şəhidlərimizə rəhmət eləsin. Allah əskərlərimizi qorusun. Biz yenə Ağdamdayıq, gəlmişik, aksiyamızı davam edirik, əskərlərimizə xidmətimizi göstəririk. Deməli, mənə bu aksiyada dəstək olan qardaşlar var, onların adlarını çəkmək istəyirəm. Deməli, Sumqayıtdan Akif qardaşımız köməkliyə eləyib bizə. Süleyman qaqam var mənim, şəhid balasıdır, Qubatlı balasıdır, o köməkliyə eləyib. Emin Talış balası var, o köməkliyə eləyib. Yaməddin Tümenlən, öz qardaşı oğlu Cavidlə, Şahin sinif yoldaşım. Doktorlarımız var, sinif yoldaşlarım, onlar öz dəstəklərini göstəriblər, sağ olsunlar. Gülseyn qardaşımız var, sonra Yeznə Mehman, Ceyhun dostum var, Göyçaylı balası, Şəhriyar Peterdən bir neçə dəfədir köməkliyə eləyir. Sonra Moskvadan, Riyazandan Azad, Çaday əmi, sonra Nail, Şikar, Altay, Elçin, Cəsarət. Allah hər birinin malına, mülkünə bərəkət versin. Biz də gəlmişik, bax burada bizim deməli Hacı Namik buradadır. Sonra xalam oğlu Etibardır, Elgündür. Bunlar da öz maddi mənəvi dəstəklərini eləyirlər və Cahid qardaşımız da buradadır. Gəlmiş indi inşallah buradan yollanırıq əskərlərin yanına. Allah sizin malınıza, mülkünüzə bərəkət versin, bizə dəstək olun, biz də əskərlərimizə öz xidmətimizi göstərək. İnşallah qələbə bizimdir, Qarabağ Azərbaycandır. Allah dövlətimizi, rəhbərimizi qorusun. İnşallah yaxşı olar. Öpürəm. Salam əleyküm dostlar. Bax, gəlmişik əskərlərimizin yanına. Allah bu qardaşlarımızı qorusun. Hacı da bax buradadır. Hacı neçə gündə oturub. Elməddin qardaşımızdır, bizim komandirimizdir. Allah bunları var eləsin. Gəlmişik, sizin o göndərdiyiniz əmanətləri hamısını çatdırırıq. Yəni, öz yerində əskərlərimizə. Qabaq tərəfi çəkmirəm, yəni olmaz. Deməli, Hacı qardaşımıza, bizim Hacı Namikə köməkliyə eliblər. Rəmiyyətdin qardaş.
Sonra İldırım Moskvadan. Sonra Rusiyadan Habildir. Rusiyadan Habildir. Azər həkimdir. Allah var eləsin hamısını. Hacı sonra kim var? Qoş qardaşlar, qoylar hamısını. Var. Allah hamısını var eləsin. Allah sizləri nə yolluyurlar? Min butaq eləsin. Hə, vallahi Allah'a and olsun, yəni Allah şahiddir. Yəni burada nə var hamısı çatır. Allah sizləri var eləsin. Allah malımıza, mülkümüze bərəkət versin. Allah bizim əskərlərimizi qorusun. Şəhidlərimizi Allah rəhmət eləsin. İnşallah Qarabağ Azərbaycandır. So. Salam olsun, salam olsun. Azərbaycan xalqın salamlayıram. Allah şəhidlərimizə rəhmət eləsin. Allah əskərlərimizi qorusun. Allah dövlətimizi var eləsin. Yenə Ağdam rayonundayıq. Gəlmişik. Kampaniyamız davam eləyir. Moskvadan Mahmud qohumum. Abbas Əmin'in oğlu pul göndərib mənə və Sumqayıtdan Ağdamlı Şəmsistan müəllim sağ olsun köməkli eləyib. Deməli burada bizim hər şey var, şirniyyatlarımız var burada, nə bilim, siqaretlərimiz var, bir 30 blok siqaretimiz var, nə bilim, hər bir şeyimiz var. Bir də burada bizim əskərlərimiz üçün deməli belə kloklar düzəltmişik. Bu klokların içində paltarlar var, alt paltarlar var, istiliklər var. Və içində bütün hər bir şey, nə lazımdırsa, sabun, nə bilim, dəsmal, hər bir şey var. Allaha şükür, şirniyyatdan belə, siqaretindən belə hər birinin. İnşallah Allahın izni ilə qələbə bizimdir. Xalqımız firavan olsun, şad xürrəm olaq. Allah bir daha şəhidlərimizə rəhmət eləsin, onların qanı hesabına bu torpaqlarımız qayıdır. Yaşasın Azərbaycan, var olsun dövlətimiz və onun başçısı İlham Əliyev. Allah sizi var eləsin. Öpürəm sizi, bağrıma basıram. Bağ Zəhra, pişirdiyini gətirmişəm. Elmətnəmi də verəcək əskərlərə inşallah. Bir Zəhraya bir salam denən. Salam Zəhra, salam. Çox sağ ol, əllərimə sağ olun. Sağ ol qardaşlar, Allah sizi var eləsin. Aysunun, Aytacın da məktubunu çatdırmışıq. İnşallah gələn həftə cavab deyəcəklər. Allah sağ olsun sizləri. Allah sizi var eləsin. Allah səndən razı olsun. Allah köməyin olsun. Sən ki bax bu uşaqları yadırsan. Can sağlığı versin. Bunlar da bizim gələcək əsgərlərimiz. Ömür versin. Qəhrəmanlarımız. Sağ olun. Əziyyət çəkib gəlmisiniz. Sağ ol ay acı. Görürsən bax atdılar, səsi də gəldi. Amin. İlkin sən də sağ ol ay için. Əziyyət çəkib hamınız gəlmisiniz qardaşım. Mən də sağ olum. Allah sizi var eləsin. Qoqunu da çəyəmin. Kimi? Qoqunu. Qoqunu sən də çəkdin. Baxşəmini də çək. Baxşəmini də çəkdin. Sağ olun. Allah köməyiniz olsun. Allah sizi qorusun. Siz ki bax bu topun güllərinin altında belə yaşayırsınız. Allah sizi var eləsin. Hacı Allah verən əlini kəsməsin. Allah o göndərən qardaşlarımızı da var eləsin. Allah o kim ki dəstək olub, kimlər ki kömək olub, hamısına Allah kömək olsun. Elə bu körpələrin üzünü sevindirir, siz Allah var eləsin. Sağ olun, sağ olun. Salam əleyküm dostlar, salam. Xoş gördük hamınızı. Mübarəkdir, mübarəkdir. Şükür Allahın bu gününə yığışmışıq. Bax, Ağdamlılar hamısı burdadır. Çox şükür. Eyha. Təbriklər qardaşlar. Allah bizə bu günü qismət elədi. Gözümüz ayır. Bax, hamı görüşür, hamı bir-birinə görüşür. Tezliklə öz yerimizdə göz görüşürüz. Ağdamda. Amin inşallah, amin. Ağdam. Amin. Şükür Allahın bu gününə. Şükür. Təbriklər qardaşlar. Az arzularınız olmalıdır. Çox şükür. Təbrik edirəm. Sağ olun, sağ olun, sağ olun. Sizlə bağlı. Təbrik edirəm. Sənətkar, biz də səni təbrik edirik. Sağ olun, Allah sənə var. Öpürəm. Allah bütün xalqımızı qorusun. Sağ ol, Elnur. Allah köməyiniz. Bəli. Bu günümüzə şükür. Şükür, şükür ya Rəbbim. Şükür. Maşallah, maşallah. İnşallah burdan da Ağdam. Allahın izni ilə. Gəl. Yenə bu abdəmin ürəyim. Balkonda sol tərəfdə. Ev ki, bu maskamız var. Sol tərəfdə durmuşuq. Birinci müsahibəni Ağdamlı meyxanaçımız, sənətkar Elnur Ağdamlıdan müsahibəni alaq. Allah köməyiniz olsun. Sevincimizə şərik olmuşsunuz. Var olun. Mən buradan Azərbaycanda bu gedən döyüşlərdə cəmi şəhidlərimizə rəhmət diləyirəm. Allah qazilərimizə can sağlığı versin. Allah dövlətimizi, prezidentimizi var eləsin ki, bizə bu xoş günü yaşatdı. Biz də çalışdıq ki, bu dövrdə biz öz əziyyətimizlə, öz xidmətimizlə biz də nəsə eləyək. Elə bu cəbhə bölgəsində çox getdik, gəldik, əsgərlərimizə dəstək olduq. Elə
Hacı Namiklə bir yerdə bizə çəkdi. Hə, bir yerdə yəni çox əziyyətlər çəkdi. Şükür Allahın gücünə ki biz bu günü yaşayırıq və sizlər də bizim sevincimizə şərik olsunuz. Bütün Azərbaycanı təbrik edirəm. İnşallah Qarabağda görüşək, Şuşada görüşək, Ağdamda görüşək. Allah qoysa Ağdamı tikib qurub yaradacaq. Şükür Allah'ıma, alındı ağdam şükür Allah'ıma. Heç nəyə qalmamışdı marağımız, işğaldaydı yurdumuz, ocağımız. Ümumiyyətlə gözəl Qarabağımız, azad oldu tam şükür Allah'ıma. Azad oldu tam şükür Allah'ıma. Gözünüz aydın olsun ay ağdamlılar, gözünüz aydın olsun ay ağdamlılar. Alındı ağdam şükür Allah'ıma. Şeyyam şükür Allah'ıma, geldi hoş eyyam şükür Allah'ıma. Gözünüz aydın olsun ay ağdamlılar, gözünüz aydın olsun ay ağdamlılar. Alındı ağdam şükür Allah'ıma, alındı ağdam şükür Allah'ıma. Bizim bir Xocavənd Laçın Kəlbəcər, Xan kəndinə də bizlər eləyirik nəzər. Xocalarım daha çəkməzlər kədər, alınıb intiqam şükür Allahıma, alınıb intiqam şükür Allahıma. Gözünüz aydın.